Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. İsrail Hava Qüvvələrinin 54 qırıcısı havalandı. İsrail ordusuna məxsus 16, 15 və F-35 döyüş təyyarələri bu gecə Qəzza zolağına edilən ən böyük bombardmana cəlb edildi. İsrail geri addım siqnalları verir. Yahudi jurnalist Makör Rison. İsrail hökuməti bu gecə Məscid-ül-Əqsanı növbəti elana qədər məskunlaşma basqınlarına bağlamaq qərarına gəldi. İsrail baş naziri Netanyahu, terror hədəflərinə hücum etməyə davam edəcək. İsrail ordusu bunu hazırda çox yaxşı edir. Bütün İsraillilər üçün təhlükəsizliyi təmin etmək üçün lazım olduğu qədər davam edəcək. İsrailə aid F-16, F-15 və F-35 döyüş təyyarələri bu gecə Qəzzaya ən böyük əməliyyatı gerçəkləşdirəcək İsrail Baş Qərargah rəisi. Qəzzaya qarşı hava əməliyyatımız ən azı 48 saat fasiləsiz davam edəcək. Azərbaycan, Ermənistan və Rusiya nümayəndələri arasında bir neçə gündür ki, davam edən Qara Göl ərazisi ilə bağlı danışıqların şifahi razılaşmasının ilkin, lakin rəsmi şəkildə hələ təsdiqlənməyən detalları açıqlanıb. Musavatyon xəbər verir ki, bu barədə Xəzər Hərbi Tədqiqatlar İnstitutu məlumat yayıb. Bildirilir ki, şifahi razılaşmaya əsasən Qarabağdakı bütün erməni silahlıları çıxarılır. Eyni zamanda Qırmızı Bazar Şuro yolu Azərbaycan ordusunun nəzarətinə verilir. Həmçinin Qazaxın işğalda olan 7 kəndi və Naxçıvanın Kərki kəndi azad edilir. Sözü gedən institut əlavə edib ki, razılaşmaya görə Zəngəzur bölgəsindən nəqliyyat dəhlizinin açılmasına icazə verilir. Erməni tərəfi isə bu öhdəlikləri 2 həftə ərzində yerinə yetirməlidir. İddialarla bağlı hələlik heç bir rəsmi açıqlama verilməyib.